Yıxılana balta vuran çox olur deyirlər. Ancaq deyə bilmərik ki, Ziya Məmmədov yıxıldı. Yıxılan isə Eldar Mahmudov kim olur? Ziya Məmmədov isə hələ ayaq üstədir. Niyə hələ? Çünki hələ dəqiq bilinmir ki, Ziya Məmmədovun gələcək taleyi necə olacaq? Onunla bağlı mətbuatda və sosial mediada kifayət qədər maraqlı şayələr gəzir. Hətta Ziya Məmmədovun postdan getməsini Trampla əlaqələndirənlər də var. Amma Tramp prezident seçiləndə hamı dedi ki, hə, indən belə heç kəs Ziyaya bata bilməz. Ziyaya hər yerdə yaşıl ışıqdır və s. Amma ortada bir gerçəklik var. Ziya Məmmədov qırmızı işığa düşdü. İndi keçək prezidentin sərəncamına. Prezidentin sərəncamı gözlənilənidi. Niyə gözlənilənidi? Çünki Ziya Məmmədov postdan getməmişdən qabaq bəzi səlahiyyətləri əlindən alınmışdı və ən əsası xalq ondan bir nazir kimi narazı idi. Amma görünən odur ki, Ziya Məmmədov gedəcəyini heç ağlına da gətirmirdi. Belə ki, fevralın 17-sində Ziya Məmmədov Şirvanda Salyan və Neftçala sakinlərini qəbul edəcəyi ilə bağlı xəbər yayılır və bir neçə saat sonra vəzifədən uzaqlaşdırılır. Deməli, Ziya Məmmədov sərəncamdan xəbərsiz olub. Sərəncamdan sonra mətbuatda verdiyi açıqlamada çaşqınlıq içində olduğunu gizlətməyən Ziya Məmmədov bir daha bu hərəkəti ilə sərəncamdan xəbərsiz olduğunu təsdiqlədi. Politoloqlar isə Ziya Məmmədovun postdan gedişini fərqli şərh edir. Kimsi deyir, Ziya Məmmədova yeni vəzifə veriləcək, vitse-prezident təyin olacaq, səfir göndəriləcək və hətta baş nazir postuna təyin olunacağını deyənlər də var. Kimsə deyir ki, Ziya Məmmədovun əlindən bütün vəsaiti alınacaq və özü də Əli İnsanovun taleyini yaşayacaq. Amma hər halda son qərarı prezident verəcək.